Hər kəsə salam, necəsiz? Deməli, bu aprelin son 10 günlükdə maraqlı tədbirlər olduğu üçün mən də istədim ki, çəkim burada paylaşım ki, mənim üçün xatirəsi qalsın. Ortada bir konfransda da iştirak eləmişəm, amma konfransın mövzusu elmidir, onu səssiz paylaşmaq məntiqli gəlmir. Digər tərəfdən də, yəni səsli paylaşsam da o elmidir, bunlar həm elmi, həm əyləncəlidir. Mövzu üstə düşməyəcəkdi, ona görə onu paylaşmadım. Burada Koreya dili ev tapşırığımı edirəm, çünki bu gün kursda dərsdən əlavə həm də hanbok gündür. Yəni Koreya milli geyimini biraz vaxt keçirdəcəyik. Mən də istədim ki, kiçik də olsa bir fraqment olaraq çəkim ki, xatirəsi qalsın. Bu arada bu mənim ilk hanbok dənəyimim deyil, amma yenə də oradakı qrup yoldaşlarımı sevdiyim üçün maraqlı olacağından əmin idim və həqiqətən də elə oldu. Bir də mən ilk dəfə hanbok geyinəndə orada Koreyalı xanım geyindirmişdi. Yəni hər şey o eləmişdi. Heç öyrənmə fikrim olmamışdı düzü, amma burada kursun nümayəndəsi bizə necə bağlamaq lazımdır, necə geyinmək lazımdır öyrətmişdi. Heç nə, qısacası çox əyləncəli və maraqlı gün idi. Geyindik, şəklimizi çəkdirdik, əyləndik və burada da artıq evə dönüş yolundayam. Maraqlı odur ki, digər tədbir də Fransa ilə bağlıdır. Ona görə rəfiqəm ideal bir ad təklif elədi ki, gəl adın Şərq və Qərbin sintezi qoyaq. Mən də dedim, niyə də yox? Və bu tədbirdə də Frankofon günü ilə bağlı keçirilmişdi Fransız Azərbaycan Universitetində və maraqlı təcrübə idi. Rəfiqəm məni bura dəvət elədiyi üçün minnətdaram. Təşəkkür edirəm. Çox maraqlı gün idi. Yəni əslində uşaqların hazırladığı tədbir idi. İngilis dilində və fransız dilində aparıldı. Əyləncəli idi, maraqlı vaxt keçdi. Zaten sevdiyin insandan olanda tədbirin çox da bir əhəmiyyəti qalmır. Yəni nə olursa olsun maraqlı olur. Yenə də bu təcrübəni yaşadığım üçün təşəkkür edirəm. Ümumilikdə tədbirdə də fransız dilinin tarixindən, sonra eksistensializmdən, xüsusilə Sartredan danışıldı. Sonra ümid edirəm ki, bu musiqiyə burada tərif haqqı gəlməz və çox qəşəng musiqilər də var idi və daha sonra da sadəcə musiqidən ibarət ağ-qara, sözsüz desəm daha düzgün olar yəqin ki, film var idi. Bir hardasa 13-14 dəqiqəlik film idi. Maraqlı və gülməli film idi. Aya səfərlə bağlı bir film idi və çox gülməli idi ki, orada da o qədər ideal göstərirdilər ki, insanın xislətin. Bəlkə insanlar orada qısaca danışım biraz. Aya getmək istəyirlər. Daha doğrusu, yəqin ki, mütəfəkkir desəm daha düzgün olar. Nəysə, Aya getməklə bağlı planlar cızırlar və həqiqətən Aya gedirlər və Ayda yaşayan yad planetləri, mən Ay planeti deyə düzəltdim, özümdən kəşf elədim bu sözü. Nəysə, Ay planeti, yəni Ayda yaşayan şəxsi döyürlər. Yəni həqiqətən də dağdan gəlib bağdakini qovmağa çalışırlar. Sonra nəsə görürlər ki, yox, Ay planetlərinin sayı çoxaldı. Ona görə tez öz raketlərinə minirlər və geri qayıdırlar. Geri qayıdanda Ay planetinin biri raketdə bunlarla bərabər gəlir. Mən deməli video sonuna kimi gözləmişəm ki, görüm Ay planetinin axırı nə olacaq. Heç nə, onu da döyə-döyə aparırlar. Yəni belə maraqlı, əyləncəli tədbir idi. Tədbirdə bir də sual-cavab hissəsi vardı. Çox maraqlı idi. Orada ilk kim knopkaya bassa elektron idi, amma belə yəni səs gəlirdi də. Bassa və cavab versə, hər sualı məsələn birinci sual 100 bal, ikinci sual 200 bal deyə arta-arta gedirdi. Amma əgər səhv cavab verirsənsə, bu səfər də məsələn ikinci sualda səhv cavab vermisən və sıfırdasansa, -200-ə düşürdü balın. Belə maraqlı bir tədbir idi. Bu arada uşaqların aksentləri o qədər qəşəng idi ki, o qədər adam özünə heyran buraxdı ki, həm fransız dilində çox qəşəng danışırdılar, həm də ingilis dilində çox qəşəng danışırdılar. Yəni rəsmən onların nitqinə aşiq oldum və mən niyə belə danışa bilmirəm deyə bir balaca kədərlənmiş də ola bilərəm. Amma əsla özümüzü başqalarına müqayisə eləmirik, çünki biz hər birimiz öz olduğumuz yerdə daha yaxşı performans göstəririk və müqayisə edəcəyimiz şəxslər sadəcə dünənki mən, bugünkü mən və gələcəkdəki mən ola bilər. Nəysə, burada bir kamu spotu da keçdiyimə görə əslində videomun ümumi teması bundan ibarət idi. Əyləndiyim günlər, xoşbəxt olduğum günlərdən xüsusi bir xatirə qalsın istədim ki, gələcəkdə baxıb gülməyə mövzum olsun. Ümid edirəm ki, video sizin də xoşunuza gəlmişdir və maraqlandığınız, soruşmaq istədiyiniz, öyrənmək istədiyiniz nəsə varsa, məmnuniyyətlə sizə kömək eləməyə hazıram. Ümid edirəm ki, videonu bəyənib, kanala abunə olub, şərh yazmağı da unutmazsınız. Bu günlük bu qədər. Evə dönüş yolunda da kitab oxuyuram və burada da videomuzu bağlayıram. Sağ olun.